Biz maşın bazarındayıq, ümumi vəziyyəti maraqlanacaq. Maraqlanacaq, görək daha çox tələbat hansı avtomobillərədir. Qiymətləri və eyni zamanda müştərilərin razı və narazı tərəflərini. Son bir neçə həftədə maşın bazarlarında canlanma müşahidə olunur. Hər növ avtomobil və fərqli qiymətlər. Öncə, alıcı azlığından gideylenən satıcılardan satışa çıxardıqları avtomobillərinin qiymətini öyrəndik. Neçənci il maşındır? 2015. Neçə satırsınız? 11 minə deyirik. Müştərilər razıdır qiymətdən? Razıdırlar, hələ götür-qoy edirlər, baxırlar bazarda. Avtomobil 2014-dür, BMW F30 gedir. Yəni, qiyməti 21 min dollardır. Maşının markası nədir? Aveo, Chevrolet Aveo. 2012 model. 2012 model. Neçəyə satırsınız? 16.500-ə deyirik. Razıdır müştərilər qiymətdən? Baxırlar da. 14.500-ə. Motor, il, marka? Maşın Skoda Octavia-dır, il 2012-dir. 1.8 motordur. 13.800 deyirik, amma belə real alıcı olsa danışarıq, razılaşarıq. Bəlli oldu ki, bazarda alıcıdan çox satıcı var. Ekspertlər isə alıcı azlığını satışa çıxarılan avtomobillərin qiymət artımında görür. Hal-hazırda avtomobil bazarında qiymətlərdə artım müşahidə olunur və bundan da avtomobil aran şəxslərin narazılığı var və bizə də müraciət edirlər bu haqda. Nəzərə alsaq ki, 2000-ci il istehsalı olan, Almanya istehsalı olan bir avtomobil ötən ilin əvvəllərində müəyyən bir qiymətdir. Götürək ki, tutağım 8500 manat civarındaydı. Hal-hazırda həmin avtomobillərin 9500-10500 manat arası dəyişimini biz müşahidə edirik. Necədir bazardakı qiymətlər? Maydon satdım, AX35-im maydon satdım. İndi gəlmişəm Malibu almağa, Chevrolet Malibu-du tapıram. Elə bir maşın çox bahadır. Bahalmana bahadır. Həqiqətən bahadır. Çünki bax, o gələn xarici maşınların 99%-ında vuruq olsa da, amma qiymətlər çox bahadır. 26 mindən aşağı mən maşın tapıram. Siz neçəyə satmışsınız? Mən düzü belə yaxın bir adama vermişəm. 21 min nağdı verib, 3 minini də gözləyirəm. 3 ay müddətinə verəcək. Bazarda qiymətlər vallahi bahadır. Alıcı da ona görə zəifdir. Çox zəifdir. Amma yaxşı maşına yaxşı qiymət verən var. İndi 1.8 çeşkan aldılar 98-in. 14.700 pul verdilər. Yaxşı maşına, yəni yaxşı qiymət verən var. 98-in maşını 5 klaska. Dediyinə görə 5 klaska idi. İndi daha tam dəqiq bilənmədik. Pandemiya hər şeyə təsir edir və maşına yox. Qiymətlər. Hə. Həmən qiymətlər demək olar ki, hələ bahalaşıb ki, uzlaşmayıb. Bəs gələn müştərilər bahalı avtomobillərlə dolu bazarda hansı markalı maşınlar axtarır? Avtomobil əldə etməyə istəyən şəxslərin əksəriyyəti daha çoxluğu mühərrik həcmi aşağı olan, kiçik olan avtomobillərə üstünlük verirlər və gibrid avtomobillərə daha çox üstünlük verirlər. Qeyd olunduğu kimi ölkəmizdə gibrid avtomobillərinə də tələbat çoxdur. Çünki həm qiyməti və eyni zamanda yanacaq sərfiyyatı sürücü üçün, müştəri üçün sərfəlidir. Gibrid avtomobillər illərinə görə, istehsal ilinə görə dəyişir. Əsasən, biz son dönəmlərdə 2014, 2015, 2016-cı il istehsal olan avtomobillərlə 2008, 2009-cu il istehsal olan avtomobillər arasında qiymət fərqi müşahidə edirik. Sözsüz ki, çox elə də böyük bir fərq yoxdur. Fərq haradasa 25-30% əhatə edir. Qeyd edək ki, bəzi müştərilər də 2010-cu ildən etibarən istehsal olunan avtomobilləri almağa üstünlük verir. Səbəbi isə son dönəmlər ölkəmizdə köhnə avtomobillərin utilizasiya proqramı hazırlanır. Bilirsiniz ki, onların dövriyyədən çıxarılması proqramı hazırlanır və bu proqram haqqında məlumatda olan şəxslər artıq ilik köhnə olan avtomobilləri almaqdan yan keçirlər və fikirlərini fikirlərini yönəldirlər iri 2010-cu ildən bu üzə olan avtomobillər, yəni 2012, 2013, 2014 istehsalı olan ikinci əl avtomobillərə. Belə, sonda mütəxəssislərin gəldiyi qənaət budur ki, yorğanınıza görə uzadacağınız ayağın yerdən götürülməsi üçün alacağınız avtomobili seçərkən diqqətli olun. Çalışın, maşını modelinə yox, texniki üstünlüyünə görə seçin. Əsas odur ki, yolda qalmayasınız.